Her bir əməl niyyətə bağlıdır və hər bir insana onun niyyətinə görə veriləcək. Əgər insanın niyyəti Allah rızası üçündürsə, məhz Allah rızası üçün bu xeyir əməli edirsə, buna görə ona savab yazılır. Yəni savab nədir? Qiyamətdə o dünyada alacağı mükafatdır. Amma insan niyyəti pis olsa, misal üçün, xeyir əməl edir, amma istəyir ki, onu tərifləsinlər, onun haqqında danışsınlar. O halda ona günah yazılır. Bu da riya günahıdır, riyakarlıqdır və bu böyük günahdır, bu ürək günahıdır. Və hər bir zaman biz bir-birimizə xatırlatmalıyıq ki, məhz bizim niyyətimiz Allah rızası üçün dini, elmi öyrənmək olsun. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem başqa hədisində buyurdu ki, hər bir insan dini elmi almalıdır. Hətta bu elm Çində olsa belə. Yəni insan öyrənməlidir ki, Allah insanlara nə fərz buyurub. İnsan öz fərzlərini yerinə yetirməlidir. Birincisi öyrənməlidir ki, yerinə yetirə bilsin. Bəzi insanlar sadəcə üstündən öyrəniblər. Yəni namazı necə qılırlar, amma namazı pozan hallardır. Namazdan qabaq nə etmək lazımdır, onu öyrənmirlər. Və bəzən elə olur ki, onlar fiziki olaraq namazdadırlar, namaz qılırlar, amma o namaz onlardan qəbul olunmur. Bu da Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin hədisidir. Peyğəmbərimiz deyib ki, bəzən insan namaz qılar, amma yorğunçuluqdan başqa bir şey qazanmaz. Bəzən oruç tutar, amma aclıqdan başqa bir şey hiss etməz. Yəni, bu hədisi Peyğəmbərimiz əbəs yerə deməyib. Yəni, olur ki, bəzən insan namaz qılır və namazı səhv qılır, düz qılmır. Buna da sübutumuz var. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem öz sahabələri ilə məsciddə olarkən bir nəfər girdi və getdi 2 rəkat məscid haqqı, hörmətül məscid, 2 rəkat sünnət namazını qılanda qayıdıb gəlir Peyğəmbərimizin yanına dedi, Assalamu aleykum ya Resulullah. Peyğəmbərimiz o salama cavab verir və deyir, sən orada nə edirdin? Və o insan deyir ki, mən namaz qılırdım. Peyğəmbərimiz deyib ki, sən onu qılmadın, get təzdən qıl. İkinci dəfə bu insan gedir, həmin namazını qılır, qayıdır gəlir. Yenə deyir, Assalamu aleykum, Peyğəmbərimiz və aleykum assalam deyir. Deyir, sən nə edirdin? Deyir, namaz qılırdım. Get qıl, sən onu qılmadın. Üçüncü dəfə də gedir qılır. Və üçüncü dəfə qayıdanda deyir, sən orada nə edirdin? Deyir, namaz qılırdın. Peyğəmbərimiz deyib, get təzdən qıl, sən onu qılmadın. Və o dedi ki, ey Allahın Rəsulu, mən başqa cür bacarmıram. Və o zaman Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bildi ki, başa düşdü ki, bu düzgün qıla bilmir və öz sahabələrinə dedi ki, qardaşınıza bu elmi öyrədin. Yəni öyrədin onu ki, necə namaz qılmaq lazımdır. Buna da sübut odur ki, bəzi insanlar deyirlər ki, mən bu cür bacarıram, mən başqa cür bacarmıram. Yəni kağızdan öyrəniblər, deyirlər, mən belə bacarıram, başqa cür bacarmıram. Ha, inşallah ki, Allah məndən qəbul edər, etməz. Çünki Peyğəmbərimiz səhvi görəndə elə bilirdi ki, bu namazı qıla bilir. Amma bəzi rükunlar var ki, onları etmirdi, tələsirdi, düzgün etmirdi və ona görə Peyğəmbərimiz deyib ki, get təzdən qıl. Yəni bunu düşünmək olmaz ki, Peyğəmbərimiz bilə-bilə onu deyirdi ki, get o səhv namazı yenə qıl günah. Xeyr. Bu çünki namazı səhv qılmaq bu günahlardandır, bədən günahlarındandır. Və demək olmaz ki, Peyğəmbərimiz kiməsə tövsiyə edirdi ki, get günah elə. Bunu bu cürə düşünən insan imansız olar, Allah bizi qorusun. Və hər bir insan dini öyrənəndən sonra riayət etməlidir. Və ən gözəl elm Peyğəmbərimiz sallallahu aleyhi və sellem buyurmuşdu ki, Allaha və onun rəsuluna olan imandır. Yəni ilk növbədə insan imanı olmalıdır və ondan sonra əməli olmalıdır. Bəzi insanlar elmi öyrənməmiş, yəni Allahla və Peyğəmbərlə bağlı olan elmi öyrənməmiş, dərhal keçirlər başqa mövzulara. Yəni bunu etmək olmaz. Bizim üçün nümunə kimdir? Peyğəmbərimiz sallallahu aleyhi və sellem hansı ki 40 yaşında peyğəmbərliyi alıb. 40 yaşında peyğəmbərliyi alanda yalnız insanlara İslamı çatdırırdı. Yəni Allaha, peyğəmbərlərə, mələklərə, müqəddəs kitablara, ahirətə bunları öyrədirdi insanlara.
Ve 13 ildən sonra, hardasa 12 il, 13 ildən sonra əmr olundu ki, Peyğəmbərimizin ümməti, yəni biz müsəlmanlar gün ərzində 5 namazını qılmalıyıq. Yəni bu vaxt ərzində, 12 il ərzində Peyğəmbərimiz əleyhissəlam əmr etmirdi ki, insanlar namaz qılsın. Çünki belə bir fərz yox idi. Amma nə var idi? Elm var idi. Peyğəmbərimiz cəmaatı, öz sahabələri kimlər ki iman edib, onları bu elmdə bərkidirdi. Ki onlar bu elmdə bərk olsunlar. Və ondan sonra namaz, ondan sonra oruc, ondan sonra zəkat vermək. Bu bizə də bir nümunə olmalıdır. Əgər biz din haqqında, din elmi, namaz qılmaq istəyiriksə, biz bilməliyik ki, biz kimə görə bunu qılırıq. Bəzi insanlar deyirlər ki, İslam ailəsində doğulub, deyir, mən Allaha inanıram, Peyğəmbərlər inanıram, amma biraz danışdıranda görürsən ki, bunların heç imanı yoxdur. Səhv inanırlar. Düşünürlər ki, Allah, Allaha baba deyirlər, Allaha kişi deyirlər, Allahı göydə təsəvvür edənlər var, arşda təsəvvür edənlər var və deyirlər ki, Allahdır və ona ibadət edirlər və o ibadət qəbul olunmur. Çünki İmam Əl-Ğazali rahimehullah nə demişdi? İbadət insandan qəbul olunmayacaq o vaxta ki, insan öz Allahını tanımayana qədər. Yəni, insan ilk növbədə bu tövhid elmini öyrənməlidir və yalnız ondan sonra ibadət etməlidir. Və əlbəttə ki, tövhid elmini 1-2 saata zəruri olanı insan öyrənib və dərhal namazını başlamalıdır. Yəni, deyə bilməz ki, mən də 13 ildə öyrənəcəm tövhid elmini, elmi alacağım və 13 ildən sonra mən bunu demək istəmirdim. Mən demək istəyirdim ki, insan elmi, tövhid elmini, Allahla bağlı olan elm, Peyğəmbərlə bağlı olan elm, Allah barədə nə demək olar, nə demək olmazını öyrənəndən sonra o namaz qılmağa borcudur. Əks halda namaz qılsa, bu elm olmasa, o namaz ondan qəbul olunmayacaq. Ona görə hər birimiz din elmini öyrənib və imkan daxilində başqa insanlara bu elmi ötürməliyik. Assalamu alaykum və rahmetullahi və barakatuhu.